Şimdi çekiliş gelir bura. Getirsen bana təzə paltar. Hara bakırsan fikrin ardadır. Ben neyineceğim? Ben neyineceğim indi? Mənimi necə qurdun? Saldırkan etsin, geçsin. Xeyr, elə getməyəcək. Çayla kəsin. Ben bile çekilə bilmərəm. Mənim için üstüm sərgəli olmalıdır. De, eyləşin o tarafı. Birinci səfə deyə gəlirəm mən bura. Bu nə bir yabırçılıqdır? Müdürün şalvanı getirəm indi sizə. Kimin? Müdürün şalvanı. Narahat olmayın, müdürümüz yaxşı adamdır. Aksakal kişidir. İki şalvar gəncə mənim. Mən soyuqladım. Bu yarım saatdır mənim əynimdədir. Başa düşürsən? Sir, a word here. Do you get mad? Mad? Shit. Xanım, cavabım ya. Şalvar. Mən onu istədim. Mən dedim şalvar ver, hanı şalvar? Şalvar. Mən bu yaş şalvarla oturup tort yiyeceğim. Şalvar bir dəqiqədir ya. Gözlə bir dəqiqə. Başqa ofisdə. Ayağım bir işte. Oy. Sen kim gönderdin bura? Sen kim gönderdin bura? Sen ikinci defa diye sen kim gönderdin bura? Gel sen elirsen sen bunu. Bu dakika müdürü çağır bura. Tez ol. Gel.